Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Gədəbəy rayonu Qalakənd kənd sakini müddətdən artıq hərbi qulluqçu Hüseynov Savalan Bəxtiyar oğlu qar uçqununda qalaraq vəfat edib. Qafqaz info xəbər verir ki, onun meydi uçqundan çıxarılaraq ailəsinə təhvil verilib. Savalan Hüseynov bugün dəfin ediləcək. Müdafiə Nazirliyinin mətbuat xidmətindən məlumatı təsdiq ediblər. Bildirilib ki, hadisə fevralın 8-ci saat 17:00 radələrində baş verib. Xidmət yerini öz başına tərk edən Azərbaycan ordusunun hərbi qulluqçusu Hüseynov Savalan Hüseyn oğlu qar uçqununa düşərək vəfat edib. Faktla bağlı araşdırma aparılır. Allah rəhmət eləsin.